Salam, hər vaxtınız xeyir. Kanal 13 internet televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinin növbəti buraxılışına baxırsınız. Bugünkü qonağımız hüquq müdafiəçisi, vətəndaş cəmiyyətinin fəal üzvlərindən biri Sədaqət Paşayevadır. Sədaqət xanım, xoş gəlmiş studiyamızda. Salamlayırıq sizi. Sədaqət xanımla biz cəmiyyətin ruh halı, son durumlarla bağlı ruh halı barəsində danışacağıq. Elə başlayaq ondan. Siz nə hiss edirsiniz cəmiyyətin son durumla bağlı? Yani son durum Qarabağda baş verən cəhbi ve ondan sonra baş verən prosesleri nəzərdə tuturam. Bəli. Təşəkkür edirəm. Yani bugünkü çok vacib ve aktual bir mövzunu müzakirə elədiyiniz için hem de vətəndaş cəmiyyəti, ümumiyyətlə cəmiyyətin bugünkü durumunu müzakirə etdiyiniz için çok aktual bir məsələdir. Həqiqətən son dövrlər sanki insanların 20 ildə yığıldığı bir enerjisi, Qarabağ istəyi birdən-birə özünü çok güzel belə bürüzə verdi. Yani ordunun bir iki qələbəsi, yani ordu sərhəd boyu bir neçə məntəqəni alması insanlarda həqiqətən də o orduya dəstək ruhu özünü çok güzel göstərdi. Bu xalqın içində yatmış bir istək idi. Bu heç bir təbliğatın, heç bir göstərişin, hətta mən deyərdim ki, hər hansı bir bir sifariş deyil, yani bu xalqın özünün istəyiydi. Mən belə görürəm, yani bir vətəndaş olaraq görüntüm budur. Çünki Qarabağ işğal olandan sonra demək olar ki, Qarabağ undulmuşdu sanki. Televiziya, mətbuat çox az yazılır. Yani bununla bağlı analitik yazılar. Niyə uduzuldu? Nəyə görə torpaqlar işğal olundu? Yani bu bununla bağlı demək olar ki, bir iki təşkilat belə az məşğul olur, ictimai təşkilatlar, onların da fəaliyyəti o qədər də, yani ictimaiyyətə çatdırılmır da. Yani vətəndaş fəallığı ilə bağlı, yani televiziyalar ən çox, çünki bilirsiniz ki, ən çox təbliğat vasitəsi televiziya və mətbuatda. Burada da ümumiyyətlə çox az. Mən deyərdim ki, məsələn, ötən illər indi həbs olundular, o əskərlərə dəstək, yani aksiyaları var idi. Ancaq bundan başqa demək olar ki, ictimaiyyətin, yani bütövlükdə xalqın bu problemdən xəbəri yox idi sanki. Ama bu əskər ölümlərinə son aksiyası da, bunlara əskərlərə qayğı aksiyaları desək daha düzgün olar və son proseslərdə bir daha onu göstərdi ki, bu millətin həssas məqamıdır, həssas nöqtəsidir. Çünki çox həssas məqamıdır, çünki ordu, millət, torpaq heç bir siyasi partiyanın, hər hansı bir siyasi qurumun tərkibi səsi deyil. Bu birbaşa millətə aid, dövlətə aid olan struktur və ümumiyyətlə belə bir problem olduğuna görə bunu kim nəsə əlaqələndirmək doğru deyil. Əslində, təbii ki, indi müəyyən məqamlarda, bəzən mənim bu yaxınlarda sanki hadisələrlə bağlı belə bir düşüncəm yarandı. Müharibə ümumiyyətlə fəlakətdir, müharibə dəhşətdir. Yəni, müharibə bütün hallarda, əgər müharibə vətəni azad etmək uğrunda aparılırsa, bu bir şərəf işidir. Amma hər hansı bir siyasi maraqların gerçəkləşdirmək üçün aparılırsa, bu bir iyrəncdir. Yəni, həqiqətən, çünki burada insanlar tələf olur, ümumiyyətlə, həyat demək olar ki, çox dəyərli insanlar üstə. Bəzən hesablanmadığın səviyyədə, bəzən çox böyük dəyərli insanları bəzən bu müharibədə itirirsən. Bəşəriyyət üçün çox böyük faydalı, ümumiyyətlə, cəmiyyət üçün çox dəyərli insanları itirirsən. Təbii ki, müharibə və əskər həmişə ən üstə müharibə deyil, əskər anlayışı. Çünki əskər və müharibə anlayışını ayıraq, çünki əskər vətəni qoruyan bir strukturdur. Yəni, ordu vətəni qoruyan bir qurumdur. Bu, ümumiyyətlə, istər müharibə dövrü olsun, istər dinç dövrü olsun, sərhəddə yəni, bu vətənin, dövlətin qayğısını çəkən varlıqdır. Ona görə, əskəri hər hansı bir sayğısızlıq cəmiyyət üçün çox böyük, həssas, yəni sanki ona toxunan bir zərbə kimi dəyərləndirir. Yəni, düşünən, vətənini, dövlətini, torpağını düşünən hər kəs üçün ona vurulan zərbə kimi düşünür. Xüsusi olaraq, siz deyən kimi, əskər ölümünə son aksiyaları bunu çox bağlı. İnsanlar özünü... Yəni, mən onu demək istədim ki, siz dediniz ki, Qarabağ sanki unudulurdu. Amma, yəni, nə qədər buna çalışsalar da, televiziyalar, media, bunun üstündən ötüb keçməyə çalışsalar da, bir daha göründü ki, insanların ürəyində, bu Qarabağ məsələsində heç kim hələ güzəşdə getməyib. Və Qarabağ, yəni, unudulmayıb. Ürəklərdə... Çünki mən demək istədim ki, Qarabağ insanların tərkib hissəsidir. Sanki onun özüdür Qarabağ. Çünki Qarabağ torpaqdır, Qarabağ vətəndir,
Qarabağ vətənin bir parçasıdır. Hı-hı. Yəni ona görə bunu heç kəs unuda bilməz. Bunu heç bir siyasi əqidəsindən asılı olmadan, düşüncəsindən, əgər bu milləti, dövləti düşünən varlıqdırsa, yəni bir insan kimi onun dəyəri varsa, təbii ki o özü qədər dəyərlidir. Yəni bu qədər dəyərləndirir. O baxımdan əskər anlayışı da bu millət üçün o qədər dəyərlidir. Əskər çünki əskər vətəni qoruyan varlıqdır. O sinəsini sipər edir. Bugün şəhərdə o güllə səsləri eşidilmir. Amma onlar bugün o sinəsini, o düşmən gülləsinə sipər edibdir. Bax, bu dəyəri insanlara çatdırmaq vasitələri ölkəmizdə o qədər zəifdir ki. Mən deyərdim ki, genetik olaraq içində, ruhunda var bunu ifadə edir. Amma bu dəyəri, bu sevgini aşılayan bir mexanizm görmədik. Yox, dindənə qədər, məsələn, mən çox təəssüf edirəm ki, təsirli bir filmlər yoxdur ortalıqda. Mahnı belə yoxdur. Bəzi bir iki rep ola bilər, uşaqlar, gənclər bununla bağlı ifadə edirlər. Orada da sırf həmin mövzu öz ifadəsini tapmıyor. Mən düşünürəm ki, birinci Qarabağ müharibəsində o qədər fədakarlıq edən insanlar olub. Məsələn, bu insanların qəhrəmanlığı tarix üçün böyük bir dastandır. Tarixdir bu. Bu tarixi heç kim yazmayıb hələ. Mənə çox üzən məsələ budur. Birinci Qarabağ savaşından ikinci Qarabağ savaşına qədər olan dövr 20 il sanki həmin dövrü unutdurmağa həsr olundu. Məsələn, mən çox təəssüf eləyirəm ki, təbii ki, bununla bağlı döyüş, analiz, ictimai təşkilatlar yarandı. Onlar da təbii ki, müəyyən problemləri cəhd elədilər. Təbliğat kimi, Qarabağı tanıtmaq, Xocalı soyqırımı tanıtmaqla bağlı beynəlxalq proyektlər həyata keçirdilər. Ölkə daxilində, ölkə xaricində. Amma ölkə daxilində vətəndaş bu problemlə tamamilə yüklənmədi. Bu problemin sanki kənarda qaldı vətəndaş. Bu bizim üçün çox təhlükəlidir. Çünki hələlik Qarabağ işğaldadır. Bu müddət ərzində vətəndaş hazır olmalıdır bu problemə. Əgər vətəndaş bu problemə hazır olardısa, bunun bəlkə... Və bir daha da şahidi olduq ki, vətəndaş bu problemə, müharibəyə belə hazırdır. Yox, müharibəyə hazırdır. Hı-hı. Amma problemin həlli yolları ilə bağlı. Müharibə hazırdır. Müharibə axırıncı variantdır. Ən sonuncu variant müharibədir. Yəni, müharibədən öncə danışıqlar var. Amma 23 ildə danışıqlar vətəndaşa heç nə vermir. Qaytarmadı Qarabağa. Biz niyə görə danışıqlar? O danışıqlar ancaq Minsk qrupu çərçivəsində aparıldı. Bir də bir-iki ictimai təşkilatlar... Hər halda vətəndaş üçün maraqlı deyil. Hansı qrup çərçivəsində aparılır bu danışıqlar? Vətəndaş konkret nəticə gözləyir. Çünki o danışıqlar siyasi maraqları ifadə elədi. O danışıqlar konkret nə erməni xalqının maraqlarını ifadə elədi, nə Azərbaycan xalqının maraqlarını ifadə elədi. O danışıqların predmetləri tamamilə çürük və o qədər də önəmli bir məsələlər olmadı. O müzakirələrin ümumiyyətlə danışıqlar aparıldı, monitoring aparıldı sərhəd boyu, amma bunların nəticəsi olmadı. Nədən olmadı? Çünki vətəndaş o prosesdə iştirak etmir. Vətəndaş prosesdə iştirak etmədiyi zaman... Vətəndaş prosesdə iştirak etmir desək düzgün olar, yoxsa vətəndaşın baş verənlərdən xəbəri yoxdur? Təbii ki, yoxdur. Onu demək istədim ki, mən. Yəni, vətəndaşı bu prosesi qatmaq lazımdır. Bir başda qatmaq lazımdır. Çünki elə hallar var ki, onun üçün dövlət... Hesabat vermək lazımdır. Təbii, hesabat vermək lazımdır ki, bugün danışıqlar hansı səviyyədədir və bu danışıqlarda axsayan tərəf hansı tərəf idi və bu danışıqların nəticəsi biz daha necə etmək lazımdır ki, danışıqlar daha səmərəli olsun. Bax, bizim indi ən çox hesab soracağımız tərəf bu olmalıdır. Niyə? Vətəndaş bu prosesdə iştirak etmədi. Bu günlərin biz bu vətəndaşın bu prosesdə iştirak etdiyini görürükmü? Vətəndaş yenə də bu prosesdə iştirak etdi. Sədaqət xanım. Yox, iştirak etmir yenə. Sadəcə vətəndaş fikrini ifadə edir bugün. Qarabağla bağlı müharibədə, müharibə vasitəsilə torpaqlarını azad etmək istəyir. Bugün vətəndaşın tək istəyi budur. Çünki artıq o mərhələ ki, danışıqlar mərhələsi idi, o mərhələdə bizim vətəndaşımız iştirak etmədi. Biz ruh yüksəkliyi gördük. Biz 3 gün davam edən bir ruh yüksəkliyinin şahidi olduq. Ancaq bunun ardınca vətəndaşlar, atəşkəs imzalandı və vətəndaşlar hələ də qeyri-müəyyənlik şəraitini yaşayırlar ki, nə baş verdi? Yəni, heç kim açıqlama vermir. Yəni, bu bir daha da onu sübut edir ki, vətəndaş yenə də proseslərdən kənarda qalıb. Təbii. Məsələ burasındadır ki, məsələn, bizdə bəzən, təbii ki, biz
müəyyən ölkəmiz çox kiçik bir sahədə baş verir hadisələr. Yəni Qarabağın ərazisi o qədər geniş bir ərazi deyil. Çox yəni bu çox kiçik bir ərazidə baş verir bu hərbi təlimlər və hərbi proseslər, müharibə ümumiyyətlə. Yəni burada elə hallar baş verə bilər ki, həm yaşayış məntəqələri çox sıxdır, yaxındır. Yəni ola bilsin ki, bu yenə də hərbi sirr olaraq, amma buna baxmayaraq elə hallar var ki, o vətəndaş onunla bağlı məlumatlandırılmalıdır. Çünki mən sərhəd boyu vətəndaşların taliyi ilə çox narahatam ki, çünki o insanlar sanki bir-birlərini dəstək olurlar o insanlar. Məsələn, bütün yaşayış məntəqələri siz baxırsınız, bəzi kütlər informasiya vasitələri bunları işıqlandırır. Amma bütövlükdə siz düşünün ki, yüzlərlə ev sakini, ailələr, bəlkə minlərlə ola bilər, yəni kəndləri nəzərdə tutsaq, mən o statistik rəqəmi dəqiq deyə bilməyəcəm. Bu insanların bugün günlük şəraiti, məsələn, təhsil almasıdır, günlük həyatıdır, deməklə çıxıbdır. Hətta bunlar hər gün, hər saat ölüm təhlükəsi ilə. Bəli. Çünki hər gün bombardımandır, bilinmir nə vaxt düşə bilər, hərbi təyyarələr havaya qalxır. İnsanlar sanki bir qorxacaq içərisində yaşayırlar. İnsanların da bu barədə heç məlumatı yoxdur. Məsələn, televiziyadan bununla bağlı heç bir açıqlamalar verilmir. Hansı təhlükəsiz tədbirləri görülməlidir? Və yaxud da ki, onların günlük tələbatını necə ödəmək lazımdır? Səfərbərlik etmək lazımdır? Ümumiyyətlə, bu kampaniyalar keçirmək lazımdır ki, heç olmasa orada təhsil alan uşaqlar müvəqqəti digər daha təhlükəsiz məktəbləri təhsillərini davam etdirsinlər. Məsələn, orada hansı ailələr, imkanlı ailələr bəlkə onlara öz imkanlarından istifadə edib onlara dəstək olsunlar. Yəni, bu, bilirsiniz nəyə görə deyirəm? Yəni, bütövlükdə biz 20 ildir, 20 ildən çox da ki, müharibə şəraitində yaşasaq da, hələ xalqımız bu şəraitə hazır deyil. Yəni, son proseslər də onu göstərdi ki, hazır deyil yəni. İnsanlar sanki, amma buna baxmayaraq, yenə də o çətin vəziyyətdə insan torpağını istəyir. Mən bugün döyüşə getməyə hazıram. Yaşından asılı olmayaraq, peşəsindən asılı olmayaraq, əqidəsindən asılı olmayaraq, hər kəsin tək düşündüyü Qarabağ və ordudur. Təsəvvürləyin ki, mən bu prosesdə bir daha 88-ci il yadıma düşdüm. 88-ci il hadisəsindən o qədər eyniliyi təşkil edir ki, Topxana meşələrində. Topxana meşələrində. Bugün Topxanada eşidəndə ki, Topxanada bir ağac kəsilib orada hər hansı zavod tikiləcək deyə uşaqdan böyüyə hər kəs meydana axışdı. Bəli. Heç bir liderin çağırışından çıxmadı. O xalq özü çıxdı. Və keçmiş SSR dövründə və meydan hərəkatı başladı. Meydan hərəkatı başlandı. Milyonlar 19 gün o meydanda. Və bunun da nəticəsi o oldu ki, Azərbaycan müstəqillik qazandı. Bəli. Yəni 19 gün, məsələn, keçmiş SSR xalqları içərisində heç bir xalqda belə bir mütəşəkkillik yoxdur. Təbii ki, hamısında milli azadlıq hərəkatı oldu. Bəli. Müəyyən bir miqdar və müəyyən bir mərhələ üçün. Amma 19 gün davamlı heç bir insident baş vermədən öz haqqını tələb edən belə bir xalq hərəkatı məncə dəyərli bəşər tarixində yoxdur. Və o xalqın övladlarıdır. Mən indi çox üzüldüyüm nədir? Məsələn, şəhidlərimizin əksəriyyəti müstəqillikdən sonra doğulan uşaqlardır. Bəli. 93, 94, 95, 96, 97-ci il təvəllüddür. Məsələn, özümdə o qədər narahatçılıq keçirirəm. Biz o müstəqilliyi qazandıq. Biz necə oldu ki, bu gənclər üçün daha demokratik, ədalətli, sivil cəmiyyət qura bilmədik. Niyə biz cəmiyyətimizin inkişafında daha savaşsız, daha müharibəsiz bir Qarabağı geri almağın metodlarını işləyə bilmədik? Cəmiyyət barəsində danışırıq Sədaqət xanım. Bunun günahı cəmiyyətdədir, yoxsa iqtidardır? Yox, mən deyərdim ki, ən çox iqtidarda. Çünki iqtidarın vasitələri çoxdur. İqtidarın televiziya imkanları var, auditoriyaları var, təhsil mətbuat auditoriyaları var. Yəni, maddi cəhətdən iqtidarın imkanları çoxdur. Yəni, bütövlükdə məsuliyyət daşıyır o. Seçkilərlə hakimiyyətə gəlib, belə hesab edək, və öhdəlik götürüb ki... Yaxşı deyirsiniz. Və öhdəlik götürüb ki, mən vətəndaşımın taliyini həll edəcəm. Yəni, bu məhsuldur buna. Yəni, bütün hallarda, əgər biz deyə bilmərik ki, məsələn, məni qoymadılar, məni imkan vermədilər idarə etməyə, yəni, bu bir bəhanələrdir. Və bu istər ideoloji cəhətdən. Məsələn, bugün hətta iqtidar nümayəndələri narahatdır. Məsələn, bizim təhsil ocaqlarında ideologiyanın olmaması. Bugün gənclərimiz təhsil alır. Orta məktəb, siz fikir verin, məsələn, ali məktəblərdə. Hansı ideologiya var? Ümumiyyətlə, uşaqlar nə üçün yaşayır, nə üçün təhsil alır, onun mahiyyətini belə bilmirlər. Və bu çox təhlükəlidir. Biz həmişə bununla bağlı, məsələn, yaxşı oxuyur, yüksək bal topladı gənc. Amma bu gənc kimdir? Hansı cəmiyyət üçündür?
Və kim üçün oxuyur? Hansı xalq nümayəndəsidir? Hətta bəzən anlamır onu gənclərimizin çoxu. Bax, bu bizim üçün çox təhlükəlidir. Bu bir beyin yıkaması deyirəm. Bəs bir nəslin itirilməsi deməkdir bəlkə. Gənclərin üstünə yıxmayaq. Yox, gənclərin üstünə yıxmırıq bunu. Bu ideoloji cəhətdən cəmiyyətdə bu ciddi bir boşluq var. Gənc oxuyur, yaxşı dediyiniz kimi bal yığır, yaxşı göstəriciləri var və gedir hətta dünyanın ən nüfuzlu universitetlərində oxuyur, qayıdır gəlir və burada nə ilə qarşılaşır? Ədalətsizlik, rəqabətin olmaması. Deməli, ilk olaraq nələr dəyişmək lazımdır? Sistem dəyişilməlidir. Ölkədə idarəçilik sistemi ədalətli olmalıdır, demokratik olmalıdır. Yəni, bu həqiqətən də bizim cəmiyyətimiz itirir. Cəmiyyətimiz nəyi itirir? Biz gələcəyimizi itiririk. Məsələn, bizim çox sayda gənclərimiz beynəlxalq universitetlərdə siz deyən kimi ən yüksək səviyyədə təhsil alsa da, onlar bizim cəmiyyətimiz üçün yararlı, sanki burada yararlı deyillər deyə, onlar orada qalırlar əksəriyyəti. Azərbaycana dönməyi düşünmürlər. Çünki gəldiyi zaman burada işsizlik, rəqabətin olmaması, özünün ideyalarını gerçəkləşdirə bilməmək imkanlarının olmaması, bunlar hamısı həmin o gəncləri bura qaytarmağa imkan vermir. Bu bizim üçün bütün bir nəslin itirilməsi deməkdir. Bu, həqiqətən, məsələn, bu son dövrlərdə mən baxıram ki, əksər beynəlxalq proyektlərdə işləyən gənclərimiz, məsələn, onlar proyektlər yazdıqları zaman dönüb hansı işləri görəcəyim Azərbaycanda, yəni bu öhdəlikləri öz üzərinə götürərək həmin industriyalara təhsil almağa gedir, amma gəlmirlər, heç biri gəlmir. Gələ bilmirlər daha doğrusu. Mən düşünürəm ki, onlar daha çox vətənpərvərdirlər, daha çox, çünki onların təhsili, onların gələcəyi strategiyası bu dövlət, bu millət üçündür. Biz nə üçün oxuyuruq, nə üçün işləyirik? Sözsüz ki, dövlət, sözsüz ki, hakimiyyət onlar üçün mümbit şərait yaratsa, onlar çox böyük məmuniyyətlə gələrdilər. Hansı ki, qərib bir yerdə yaşayıb, ürəkləri başqa bir ölkə üçün döyünə-döyünə, belə deyək də, vətən üçün döyünə-döyünə yaşayıb, amma orada qalmaq məcburiyyətində. Ümumiyyətlə, çox çətindir bir insan üçün. Məsələn, mən çoxlu sayda belə gənclər tanıyıram, hətta məsələn, onların bir çoxları Amerikadadırlar ki, onlar həqiqətən də biz çox istəyirik öz vətənimizdə yaşamaq, orada öz, bura verdiyimizi töhfəni öz ölkəmizə, öz dövlətimizə verək. Bu çox önəmlidir. Mən baxıram, hətta ən aparıcı alimlər belə hətta beynəlxalq universitetlərdə fayda verməkdədir. Ən yaxşı bəstəkarlarımız başqa ölkələrdə, ən yaxşı, məsələn, ən yaxşı sənət adamları hamısı başqa ölkələrdə orada töhfə verməkdədir. Təbii ki, hərəkət azadlığı var, insanların seçim imkanları olmalıdır, kim harada istəyir orada. Amma elə hallar da var ki, o məcburiyyət ucbatındandır, o seçim deyil artıq. Yəni, biz onu, təbii ki, sərhədləri kimsə qapata bilməz ki, yox, mütləq Azərbaycanda qalmaq lazımdır. Amma bizim ölkəmizin bugünkü inkişaf mərhələsində təkcə şəhərin abadlaşdırılması deyil, eyni zamanda sistemin demokratikləşməsi üçün çalışmaq lazım idi. Təbii ki, bizim bütövlükdə baxırıq infrastrukturların nisbətən daha rahat, daha baxımlı, daha xarici, cəlb edici olmasına baxmayaraq, insanların dünya görüşündə bu dəyişikliyi yaradılmaması bugünkü gündə özünü göstərir. Amma vətən və torpaq anlayışı insanlarda bu ayrımçılığı artıq kənara qoymur. Meydan hərəkatını xatırladınız, Sədaqət xanım, və bilirsiniz ki, Bakıda bir neçə gündür ki, spontan aksiyalar keçirilir. Küçədə, bacıda, gənclər, belə deyək, uşaqlar bəli, bayraq götürüb aksiyalar keçirdirlər, orduya dəstək, Qarabağa dəstək aksiyaları həyata keçirirlər. Ancaq, belə deyək, orduya dəstək vermək istəyən insanların, biz sosial şəbəkələrdə yəqin ki, siz də rastlaşmışsınız buna, polis idarələrinə çağırılması, onlara xəbərdarlıq olunması, bəli, bloger, misal üçün, Mehman Hüseynov orduya geniş bir dəstək kampaniyası keçirdi. Kimin, doğrudur, bəlkə də orduda xidmət edən əskərin indiki zamanda heç nə ehtiyacı yoxdur bəlkə də. Amma bir mənəvi dəstək ehtiyacı var, amma buradakıların onlara dəstəyini göstərmək üçün bir aksiya keçirdi. Burada insanlardan nələrsə topladı, belə deyək, kim istəyirsə orduya dəstək, puldan başqa sözsüz ki, aparsın ora, göstərsin ki, xalq onlarla bir yerdədir, misal üçün, isticora falan, yəni. Onlarla bunu göstərmək üçün polisə çağırıldı. Bundan başqa, indi bugün sosial şəbəkələrdə işləyirik, orduya dəstək aksiyası keçirmək istəyən bir gənci yenə də polis idarəsində çağırırlar, xəbərdarlıq edirlər. Nədən ehtiyatlanırlar ki? Burada qorxulu nə var ki? Əslində, məsələn, gənclərin özünü ifadə etməsi bu hər kəsi çox sevindirməlidir, hətta iqtidarı belə sevindirməlidir ki, bugün ordu tək deyil.
Məsələn, bu təkcə ordumuzun işğalçı bir ordu kimi deyil, xalqın problemi ifadə edən bir ordu kimi yəni çatdırıla bilər. Təsəvvür edin, yarım gün ərzində bir yük maşını qədər belə deyək, ləvazimat toplandı təbii, ordu üçün. Bu xalq üçün, bəli, bu xalqın yəni orduya olan ərzaqından tutmuş, belə siqaretindən tutmuş, geyim əşyalarına qədər toplandı. Yəni bu xalqın hələ, orduya diqqətini göstəricisidir. Təbii, təbii. Eyni zamanda bilirsiniz niyə? Bizim həm də eyni zamanda bizim problemin, Qarabağ probleminin bir başqa ölkənin torpağını işğal etmək kimi deyil, bu xalqın problemi olduğunun ifadəsi kimidir. Əgər bugün xalq, əksinə hökumət də maraqlı olmalıdır ki, xalq meydanda olsun bugün. Qarabağ desin və meydanda olsun. Baxsınlar ki, beynəlxalq ictimaiyyət, baxsın ki, bu təkcə ordunun hərəkəti deyil, bu xalqın hərəkətidir və ordu bunu ifadə edir. Bugün biz 20 il fasilə etdik, 20 il gözlədik ki, sülh və danışıqlar yolunda bu problem həll olunacaq. Əgər həll olunmursa, artıq xalq buna dözmür. Baxsınlar və beynəlxalq ictimaiyyət də artıq buna dəyər verməlidir ki, bugün həmin etiraz və Qarabağı istəyən uşaqların əksəriyyəti Qarabağın işğalından sonra doğulan uşaqlardır. Bu, gerindən gələn bir istəkdir. Bu, hər hansı bir siyasi sifariş deyil, kimsə siyasi marağı deyil. Və bu, xalqın istəyinin ifadəsini gərək beynəlxalq müstəri dəyərləndirsin. Biz buna görə də mütləq gənclərin bu hərəkatını nəinki əngəlləmək, nəinki onlara xəbərdarlıq etmək, əksinə, çünki elə hallar var ki, əgər onu hər hansı bir hökumət ifadə edirsə, bu hökuməti bəs onunla bilsin ki, iqtidarda qalmaq, özünün siyasi maraqlarına görə təzyiq edə bilərlər. Amma ictimaiyyətin burada maraqlarını... Yəni, qorxulu nə var ki, yəni, ola gedən amma, orduya dəstək aksiyası keçirirsə, onlar istifa şüarı səsləndirməyəcək hər halda. Doğru, heç... Yəni bu anda da eşitdiniz mi indənə qədər? Qətiyyən. Məsələn, o etiraz aksiyalarında kifayət qədər. Niyə döyüşsünlər həmin o polis bölməsinə çağırıb Facebook istifadəçiniz ki, niyə çağırış edirsən orduya dəstək aksiyası adında? Yəni bu gənclərin içərisində əksəriyyəti müxalifət yönlü gənclər oldu. Bir adam istifa sözünü işlətdimi? Qətiyyən. Hər hansı bir siyasi öz şüarını işlətdimi? Yox. Yəni bilirsiniz, bu xalqın o qədər möhtəşəm dəyərləri var ki, bunu heç bu qədər repressiyalar, bu qədər qətillər, sui-qəsdlər, nə bilim siyasi repressiyalar, bunlar heç biri bunu kiçiltmədi və azaltmır. Əksinə daha da artır. Ona görə demək istəyirəm ki, əksinə bu bizim beynəlxalq ictimaiyyətdə də bir mesajımız ola bilər. Bu çox gözəl bir mesajdır. Məsələn, elə hallar var ki, onu hökumət o qərarı verə bilməz. Çünki o qərar tək başına verə bilməz. Çünki artıq o deyəcək ki, mənim xalqım bunu istəyir. Mən deyiləm. Bu, mən hökumət olaraq, ölkənin rəhbəri olaraq, mən bunu demirəm, amma mənim xalqım deyir. Çünki hökumətin rəhbərliyinə təzyiq edə bilərlər, hər hansı bir siyasi hakimiyyət də ola bilsin ki, siyasi maraqlara görə. Amma xalqa kim təzyiq edəcək ki? Milyonlara kim təzyiq edəcək? Ona görə torpaq məsələsidir, ona görə bəzi hallarda görürsünüz, referenduma salınan məsələlər, torpaq məsələləri həll olunur. Yəni, bu artıq xalqın özünün, yəni bu demokratiyanın əsas prinsipidir ki, torpaqdır, dövlətin sərhədləri, xalqın iradəsini ifadə olan məsələdir. Ona görə biz daha yaxşı olardı ki, mənim tövsiyəm, ümumiyyətlə, arzum istəyən bu olardı ki, əksinə, xalqın orduya dəstəyi daha da artırılsın. Təkcə bu auditoriyalara iclaslar keçirmək, hər hansı bir kiməsə dəstək olmaq kimi deyil, bütövlükdə xalqın orduya dəstəyi daha geniş bir, yəni daha geniş olmalıdır, daha geniş meydanlarda olmalıdır. Mən inanıram ki, mənim xalqım heç vaxt bu, əgər orduya dəstək verirsə, ondan hər hansı bir siyasi məqsədlər üçün istifadə etməz. Siyasi məqsədlər üçün istifadə etmək üçün də özünün öz vasitələri var. Yəni, o tamamilə fərqlidir. Məsələn, biz Qarabağ... Amma belə fikirlər gəzir ki, misal üçün, hakimiyyət bu, belə deyək, bu şəraiti ona görə yaratdı ki, bəzi dairələr bundan öz siyasi məqsədləri üçün istifadə edə bilsinlər. Razılaşırsınmı bu fikirlərlə? Yox, mən düşünmürəm. Çünki şərait yaratmaq təkcə o xalqın... Baxın, xalq... Biz gözləyirdik mi belə bir hadisə baş verə bilər? Müharibənin ümumiyyətlə xəbəri var idi mi ki, öncədən? Əslində, müharibə şəraitini yaşayırıq və bilirik ki, bunu gözə almalıyıq ki, hər an belə bir hadisə baş verə bilər. Yox, biz ona hazır olmalıyıq bir xalq olaraq. Amma televiziyada, mətbuatda bundan bağlı... Zamanını bilmirdik. Heç vaxt bilinmirdi. Yəni, nə vaxt olacaq, nə vaxt bu etirazlar başlayacaq, nə vaxt xalq dəstək verəcək. Yəni, bundan bağlı biz onu deyək, xalq yenə hazırdır. Xalq öz haqqını, öz müqəddərətini həll etmək üçün hazırdır. Sadəcə, o xalqın dəyərini bilmək lazımdır.
o xalqı zamanda dəyərləndirmək lazımdır. Ona görə biz bu müharibədə, yəni bu az bir müddətdə keçən proses içərisində yəni necə dəstək oldu, necə ona ürəklə, necə sevgi ilə, yəni çox inanılmaz dərəcədə mən bunu gözləmirdim, yəni həqiqətən mən gözləmirdim. Nəyə görə? Çünki bizi həmişə narahat edirdi. Mən sözümün əvvəlində dediyim kimi Qarabağla bağlı ideoloji təbliğatların olmaması məni çox üzürdü həmişə. Çox üzürdü. Məsələn, çox az adamlar, məsələn bizim televiziyalar çox, demək olar ki, bu tədbirdə, ümumiyyətlə bu sosial problemlə bağlı heç bir tədbir görmürdü. Heç bir təbliğat iş aparılmırdı. Çox az hallarda, məsələn, uzaq başı mən həmişə 8-ə qalmış televiziyanı açırdım Azərbaycan hününə qulaq asmaq üçün. Bitti bundan, sanki bundan bitti. Demək olar ki, bundan başqa Azərbaycan televiziyalarında təbii ki, bəzi proqramlar var, bəzi, amma bütövlükdə bizim bu 20 illik işğal nəticəsində Qarabağı geri almaq üçün insanların düşüncəsində, ruhunda, onların ideologiyasında hər hansı bir dəyişiklik yaratmaq haqqında elə bir böyük bir dəyişiklik yaradacaq sistem yoxdur ölkəmizdə. Hətta son dövrlərdə mən baxıram ki, məsələn, insanların... Məsələn, sosiyoloqların, psixoloqların, məsələn, indi biz baxırıq qonşu dövlətlərdəki bu terror olaylarının genişlənməsi, hətta bu təbliğatın Azərbaycana da yansıması ilə bağlı gələn mesajlar da bizi çox narahat edirdi ki, artıq IŞİD bugün terror təşkilatları Azərbaycanı hədələməklə məşğuldur. Və bu hadisələrlə bağlı bizim, mən düşünürəm ki, bizim sosiyoloqlar, psixoloqlar təkcə oturmamalıdırlar, onlar cəmiyyətlə çox gizli işləməlidirlər. Çünki insanlar mütləq ayıq olmalıdırlar, tanımalıdırlar bir-birlərini, cəmiyyəti və çevik olmalıdırlar. Cəmiyyətə daxil olan hər hansı bir, yəni daxil olan insanları, ona qeyri-müəyyən hərəkətli olan insanları dərhal tapmalı, onlarla bağlı dərhal məlumat verməlidirlər ki, belə bir kütləvi insan qırğınlarının qarşısı alınsın. Ona görə mən nəyə görə dedim? Yəni, bütün bu hadisələr, istər müharibə şəraiti, istər dinç dövründə vətəndaş ümumiyyətlə cəmiyyətdə nə baş verirsə o məlumatlı olmalıdır. Sosial dartışma proqramları olmalıdır. Mütləq hər televiziyada hər hansı bir mövzu ilə bağlı. Dərhal ekspertlər gəlməlidir. Təkcə auditoriyada müəyyən bir dərs tədris eləmək məncə bizim bugünkü sosiyoloqlar üçün yetərli deyil. Onlar mütləq cəmiyyətə çıxmalıdırlar. Məsələn, bu cəmiyyətlə işlədikcə cəmiyyət özü hazır olur. Cəmiyyət daha anlaqlı olur, cəmiyyət özünü müdafiə eləmək üçün daha hazır olur. Buna görə bizim daha çox işləmək lazımdır. Mən çox təəssüf edirəm ki, vətəndaş cəmiyyətinin son dövrlərdəki fəaliyyətində müəyyən bu süni əngəllərin yaradılması da bu müəyyən problemlərin, müəyyən o özbaşınalıqların yaranmasına gətirib çıxarda bilir. Vətəndaş özünü ifadə etmək üçün o institutlar yoxdur. Baxın, gənclərimiz təkcə universitet auditoriyalarından kifayətlənmir. Eyni zamanda onların cəmiyyətdəki olan problemlər üçün maraqlıdırlar onlar, o iş prosesdə olsunlar. Gənclərin gərəkdir ki, bu sosial dartışma proqramları, institutlar, diskussiyalar, fikir dartışmaları, bunlarda iştirak etsin ki, gənclik, həm gənclik özü istiqamətini düzgün müəyyənləşdirsin, artıq hər hansı bir zorakı və qeyri etik hərəkətlər baş verməsin, eyni zamanda cəmiyyət özü özünü inkişaf elətdirsin. Bu isə artıq insanların hara getdiyini, necə getdiyinin düzgün, yəni düsturunu müəyyənləşdirib ortaya qoya bilir. Və son dövrlər mənim çox üzüdü, yəni çox dəyərli insanlarımızı müharibədə itiririk. Çünki bu insanlar hamısı vətəni çox sevən insanlardırlar. Mən düşünürəm ki, həmişə istər dinç dövrdə olsun, istər müharibə dövründə olsun, əsgər canım sənə fəda deyib marş adımı, insanın içindən bir, yəni qopur o insanı, qan dondurur. Demək, ən əziz canını vətən üçün aparır. Bunu dəyərləndirmək lazımdır. Bugün çox təəssüf olunan odur ki, məsələn, bu yaxınlarda mən eşitdim, Abil Məhərrəmovun oğlu səfir təyin olunub, yəni. İspaniyadakı Azərbaycanın fövqəladə Abil Məhərrəmov, mən ad çəkirəm ona görə ki, o böyük bir tədris müəssisəsində rəhbərlik edən edib uzun müddət. Hal-hazırda edir, yoxsa deputat edir. Edir, yəni, deputat deyil artıq. Deyil artıq. Yenə də, çünki onun işi daha məsuliyyətlidir. Çox böyük bir tədris müəssisəsi rəhbərlik edən müəllimin övladı gərək cəhbədə olsun. Çünki universitet bu vaxtda. Məsələn, eyni vaxtda da mətbuat bu fikri yayanda istər-istəməz insanlarda ruh düşkünlüyü yaranır. Təbii ki, vətən kimisə oğlundan keçmir. Vətən elədir ki, heç vaxt qonşum etmədi, mən etmirəm düşüncəsinə yanaşmır insanlar. Yəni, Tanrı ona verdiyi o dəyəri ifadə eləyir.
Vətən üçün doğulan, vətən üçün yaşayan insanları Tanrı yaradır. Və o dəyəri ona veribdir. Artıq tarix onun üçün olacaq. Tarix heç vaxt gizlənən, qaçan, başqa yerdə olan adamlar üçün olmayacaq. Tarix o adamlar üçündür. Vətən torpaq o adamların üzərində durur ki, onlar vətən üçün doğulur. Amma vətən üçün doğulmaq demək deyil ki, bugün həqiqətən 700 bal toplayan gəncimiz özünü fəda edir. Baxmayaraq, çox dəyərli heykəltaraş, bəlkə o vətənimizi daha gözəl tərənnüm edəcəkdi, vətən üçün daha böyük töhfələr verəcəkdi. Amma bugün təbii ki, vətən üçün ölmək daha şərəflidir. Amma mən həmişə onu da düşünürəm ki, vətən üçün yaşayan gənclərimiz, vətən üçün olan, ölən gənclərimizin yerini dolduracaq gücdə olacaq mı? Bax, bugünkü gəncliyimiz bu düşündürməlidir. Mənim yaşadığım, mənim çox dəyərli yaşadığım bugün özünü vətən üçün şəhid edir. Ölkədə ədalət olsa? Ha, amma mən vətən üçün yaşayıramsa, təbii ki, ədaləti də o gənclik yaradacaq, bərpa edəcək. Heç vaxt ədalət bizə pay verilmir, ədaləti biz özümüz, demokratiyanı biz özümüz yaradırıq. O gənclik ki, çünki vətən üçün yaşamaq vətən üçün ölməkdən daha çətindir, daha şərəflidir. Baxın, görün, bunun dəyərinə bir baxın siz. Əgər bir insan öz, ən əziz onun canıdır, əgər o şəhid verirsə, demək vətən üçün yaşamaq, vətən üçün yaşamaq, ha? Mən onun vətən üçün yaşamaq, yəni orada artıq vətənin bütün problemlərini, dəyərlərini, keyfiyyətini özündə ehtiva edən bir yaşam tərzidir. Gəlin elə bununla biz verilişimizi yekunlaşdıraq. Təşəkkürümü bildirirəm. Əsas odur ki, vətən üçün yaşayasan və yaxud da ki, vətən üçün öləsən. Mən ayırmıram. Təbii ki, vətən üçün yaşamaq vətən üçün ölməkdən daha şərəflidir. Ya şəhidlərimiz bugün bizim üçün şərəflidir, amma vətən üçün yaşamaq... Şəhidlər ölmür zaten. Təbii ki, ölmür şəhidlər. Allah hamısına rəhmət eləsin. Verilişiniz vasitəsilə də mən hamısını, mənim öz parçam, yəni öz ürəyim, yəni öz ruhum kimi dəyərləndirirəm o insanları ki, onlar həqiqətən vətən üçün şəhid oldular və biz də Allah vətən üçün də yaşayırlar. Yo, həm də yaşayırlar və vətən üçün bugün yaşayan insanlara da o şəhidlərin qurban getdiyi torpaqların daha azad, daha demokratik olmasına xidmət edə bilsinlər. Mən o gəncliyi arzulayıram. Təşəkkürümü bildirəm bir daha. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.